είναι σαν άμα σαν άμα που είσαι σαν άμα σαν άμα σαν άμα σαν άμα σαν Bu gün Emin'lə kolesimə yaşayacaq, yəni cəzalı kolesimə yaşayacaq, kolesimə yaşayacaq, kim çox koles yaşayacaq. Uduzan, yəni ki, uduzan başında bir-bir sütləyəcək. Bir-bir də su, yəni ki, cəzalı olacaq da. Məsələn, Emin də razı, mən də razıya, uydaqdım, qəlbi oluyor. Videomuzu çəkməmişdən qalaq demək istəyirik ki, əgər 2 həftə ərzində 20 min abunə olsa saçımızı 3-ə vurduracaq. Emil, vurdurasan. Mən yox. Yo, mən razılaşmıram. Bu saçlar gələcək. Mən yox. Mənə də bu saçlar. Mən razılaşmıram şəxsən. Mən də bu saçı gedəcək, çorxamın getməyini heç istəmirəm. Yəni ki, qıxdıracaq. Deyək ki, İbitonda kanal abunə ola bilərsiniz. Hə, Emil qıxdıracaq, hə. Mən qıxdırmışam. Söz verdi. Söz verməmişim. Videomuza keçməmişdən qabaq demək, bu İbitonda kanalda abunə ola bilərsiniz. Orada son kanalın abunə son videosuna heç deyilmə 10 manat yazsınız. O şəxsdən bir nəfər götürəcək. Şəxsdən bir nəfər götürəcək və canlıda ona 10 manat pul yükləyəcək. Hə, gəlin videomuzu izləyək. İbtandan da bir dənə kanala abunə ola bilərsiniz, üst qabakaya abunə ola bilərsiniz. Bu da zəhmət olmasa dəstək ehtiyacı var, abunə olun oradan kanalına, abunə olun gözləyin. Yəqin ki, abunə olasınız da, gedin olun. Olun, olun. Yəqin ki, abunə olunuz, olduz gəldiniz də yəqin ki. Olduz. Olmamışsa gedin olun. Olun, indi olun. 5 saniyə gözləyin. Gəlin, insan keçək, başlayaq. Birinci bu koladan başlayırıq, yəni bu kodundan başlayırıq. Gəlin, başlayaq mı? Başla. Birinci stəkanlar. Bir göstərəcəm, baxın. Gördü ki, kola daşır da, hə? Hayda, alınmadı ya. Eyni. Gəl. Hayda. Mən içirəm, başlayın. Başladım. Emilə bax, qutalar deyir ki, bir dəfə itərəm bunu. İkinciyə keçirəm dostlar. Malikin... Malik, özün istəmsən bunu. Malik. Əlimi soxmayacaq mı? Deyə tut, əz şey. Ama eyni süsəs sana bundan beraber yaşasın. Malik hələ birincini çeyir, mən ikincini. Ayda, çökməkdə sən hə? Çökmüşəm, yox, bu dəqiqə. Ayda. Dəqiqə. Dostlar, o gəlmə anı olsa bağışlıyorsun. Gəlmədim, ayda, qarın. Qarın ağrı, deyə. Uzacam. Heç bax qoymadım. Çıxarsınca qədər qətirə bilir. Birinci kola dostlar qutardı. Onu çox yiyəndə olur da. Doğru ha? Deyir, adamı deyir, yandırır ki. Yəni, gəyirməli bir yarışmalı. Naxasın? Ayda. Ürəyim bulandı, ya. Saçı da sən, hə? Valla, mənim ürəyim bulanır. Mm-hmm.
Ay, dağıldı. Wait. Hayda, sıkın bir şey. Beş ay tadın sıkın. Sen mi? Şu an şey sıkın sen mi? Özde sos diye. Bakalım. Çırtan. Tamam lan. Diyem ona Makine kısma kalın. Ben internet geldim. İnternet geldim. Yani geçen bilen. Her geçen bilen. Ben 5'incideydim. Şimdi bu 5'incideydim. Maç. So, gelin gidelim başıma suyu da gel. Ve getirir cezamızı yemeğe Emre'nin yanında. Yani belirle falan oluyen bazı düzdür. Bakın. Ha, yani su var içinde. Uşakların yanında ile diyoruz. Ben ne var? Tam böyle izledim. Gelin gidelim. Utanırsan. Şimdi çıldırayım. Tamam. Ya bu kadar uşağın arasında, gel eyle! Kesmiyor lan! Ne oğlum sen ha? Çek, ya Allah! Lezzetli bir şeydi ha! Uduzu be ona göre! Ne demiştim Ali? Selim'den duyuyor baktı! Yayından duyun. Yayından duyun. Neydi Selim'den duyun? Oğlum ürenimde şey gelir. Soyuklu. Gel gitti. Gelin gidin. Yani bugün de bilmişsin sonuna kadar. Bugün de bilmişsin böyle. Kanalıma abone olmak, sen de bakma beğenmek var. Sağ olun. Selamat kalın.